ama icazə verin bir tane kadr var, onu ben təqdim edeyim. Sonra bir zabit kimi de sizden de Namiq Bey'den de şerh istedim, olar mı? Bəli, bəli, buyurun. Dikkatle kulağı alsın, görün bu kadrlar size tanışlar yoksa yok. Salam Qurban Bəylim. Size bir güzel, maraqlı bir şey attım. Nedir bunun marağı? Deməli, Hikmət Həsənovun, o şərəfsizin başçılıq elədiyi bir korpusun hücuma keçmə anı. Deməli, 2020-ci ilin vətən müharibəsində Hikmət Həsənovun başçılıq etdiyi, rəhbərlik etdiyi bu bölmələr, deməli, indiki Talış Madağız istiqamətində hücumu. Deməli, mən sizə bir hərbçi kimi, peşəkar hərbçi kimi deyirəm, heç bir kitabda, heç bir qanunda döyüşə bu forma, indi özünüz baxıb da analiz edəyəsiniz, bir hüquqşünas kimi. Əzizim vətənlər, onu da deyim ki, bu kadrları ermənilər o vaxt yaymışdılar. Diqqətlə baxın, çox vacib məsələdir bu. Bu iki vətəsən o tərifləyənlər, onu böyük sərkədə kimi xalqa sırmaq istəyənlər, buyurun görsün kadrları. Bunuza görəsiniz, heç bir hərbidə, heç bir kitabda belə bir şey görünmüyor ki, döyüş mövqeyinə yaxın ərazidə cəmatı hərbçiləri kom şəkildə döyüşə aparmaq. Ola bilsin ki, burada, ola bilər ki, burada yəni, qısa qruplar gedə bilər, ara məsafələrinə götürüb gedə bilər. Ancaq bunlar nə var? Bunlar cəmatı qırdırmaq üçün kom şəkildə belə cəmatı aparıb, həmən döyüşdə 420 nəfər hərbçimiz şəhid olubdur. Hələ bu vaxta qədər də hələ oradan meyitlər yığılır. Eşitiz de. Yuxarıdan bizimkiler geldiler. Bakın bizim askerler dolar. Bakın. Ermeniler de kırırlar. Tapı böyle. Bakın. Gördünüz de. Bəli. Deməli, bu kadrlar sizi tanışdı mı? Xeyr. Deməli, Qurban bəy, bir dənə də məlumatı mən dünənlərim deyəsən bu Facebook sosial şəbəkəsi üzərindən bir məlumatla tanış oldum. Bu Murov istiqamətində bizim həmin Hikmət Həsənovun tabiçiliyində olan korpusun həmlə taburu çox güclü şəkildə qırğına verilib, şəhid olunub. Həmin həmlə tabırıdır ki, biz işgəncələr verilən vaxtı bizim yaxın mühafizəmizi SAT təşkil edirdi. İkinci, üçüncü qat mühafizəni həmin həmlə tabırı təşkil edirdi. Həmin həmlə tabırının şəxsi heyəti bizim orada işgəncə almağımızın şahidlərindən biriydi. Orada o məlumatlar qeyd olunmuşdu ki, Hikmət Həsənov qəsdən onlara himayə etmədən həmin şəxsiyyətin hamısını qırdırıb orada. Harada olub orası? Murov istiqamətində. Mən onu dünənlərin Facebook sosial şəbəkəsindən izlədim. Videolarda var həmin şəhid olmuş o şəxsiyyətin videoları. Səbəb nə olub? Səbəb heç nə, orada belə qeyd olunmuş ki, sadəcə olaraq onlara Hikmət Həsənov tərəfindən, onun tabiçiliyində olub. Həmin bizim, yenə də deyirəm, həmin qırılan, şəhid olan şəxsi heyət bizə işgəncə verilən vaxtda bizim mühafizəmizi təşkil edən şəxsi heyət idi. Döyüşlər vaxtı da orada bunlar qaldıqda korpusun artilleriyası tərəfindən heç bir dəstək olunmayıb, bütün şəxsiyyətin hamısını orada qırıblar düşmənlər. Sizcə məqsəd nə olubdu? Niyə onları güdaza verib elə? Ola bilsin ki, bu, bizim bu hadisələrin şahidləri olduqlarına görə bəlkə deyilə qırıblar. Qırdırıb daha da olsun. Mən də o fikirdəyəm. Şəxsən mən Babək Səmitlinin də Minyaz Şürəv ölməsindən qətiyyən inanmıram. Çətə əzən vətənlər şahidlər aradan götürür.
çok korkulu bir cinayetkar təşkilat var Azərbaycanda. Öldürürler, ağlı başlı öldürürler, sonra kütləvi şəkildə. Bir bakın, 421 döyüşdə qurban verib adam. Kim deyə bilər ki, bu qəsd deyil? Bu adam hərbiçidirsə, bu generaldırsa, bu başta düşünmür ki, bu vəziyyətdə adamları kütləvi şəkildə göndermək olmaz döyüşə. Bunu bilmirsə, onda niyə general alıb? Niyə korps komandir vəzifəsi veriblər ona, anlamadım mı?